Tarzı bir şey. Bizi dinlediklerine göre, bizi izlediklerine göre. Növbəti dəfə dünya şöhrətli həm yerimiz İbrahim Safinin həyat və yazılığına həsr olunmuş kitabımızın təqdimat mərasimidir bugün bir neçə saatdan sonra. Biz artıq sentyabr ayından təqdimatımıza start verdik. Bu artıq üçüncü təqdimatdır. İlk təqdimatımız Bakıda, növbəti təqdimatı İstanbul'da ve bugün de milli ikinci milli satış sergisinde üçüncü imza günü ve təqdimatımız olacak. Ne demek istiyorum? Benim için böyle demem mümkündüse 2021 yıl İbrahim Safi ile oldu. Özümü çok hoşbəxt sayıram. Ona göre ki en azından karşıma koyduğum məqsədin her nasıl bir 50%'ine böyle demem mümkündüse hayata geçirebildim. Niye 50%'ine? Çünkü İbrahim Safi öyle bir deryadır ki onun hakkında yazdıkça, onun hakkında araştırmalar apardıkça hele de çekeceğim. Hele de çekeceğim. Ben artık İbrahim Safi'nin Avrupa hayatının araştırmasına start vermişim. Ve demek istedim ki bu yıl Dövlət Dəstəyi Şurası'nın grant layihəsi müsabiqəsində məhz İbrahim Safi ve onun Avrupa Hayat ve Yaracılığı layihəsini tutdum. Ve bir şey demek istedim. İbrahim Safi'nin artık Azerbaycan ictimaiyyatına, Azerbaycan cemiyetine tanınmasında apardığımız işler öz neticesini verir. Niye? Bunu aldığım mektuplar, aldığım SMS'ler özünü gösterir. Ben İbrahim Safi yaradıcılığını izleyen ve ümumiyyətlə milli mənəvi dəyərlərimizə dəyər ve dəstək veren insanlara bir müjdə vermək istəyirəm. Bizim Türkiye'deki təqdimatımızdan sonra artık Türkiye'nin Eğitim Bakanlığı ve Mədəniyyət Bakanlığı bu kitabın özlərinin nəşriyyatlarında çap etməsinin izini məndən istəmişlər. Düşünürüm ki, bu sevindirici haldır. Çünki bu, bütün hallarda İbrahim Safi yaradıcılığı ilə yaxından, daha yaxından tanış olmaq deməkdir. Bizim təqdimatımıza bir saat qalır, bir saat yarım qalır. Mən fürsətdən istifadə edib, kitab əldə etmək istəyənlər və İbrahim Safiyə həsr olunan eyni adlı rəngləri danışdıran adam kitabına ve filmine, film düzdür bugün 20-25 dakika verecek çünkü 55 dakika bakmak imkanımız olmayacak. Bakmak için, izlemek için, kitabı elde etmek için sizi Deniz Kenarı Bulvarda yerleşen El Oyunları Stadyonuna, Böyük Zalına davet ediyoruz. Dikkatinize göre teşekkür ederim ve yeri gelmişken birinci günden daim əziyyətimi çeken Kanal 13'e teşekkür ederim. Kanal 13'e fürsətdən istifadə edib 1 milyon izleyicisinin artık qeydiyyatdan geçtiği münasibətlə təbrik eləmək istəyirəm. Bu yolda mənim daim əziyyətimi çeken çok değerli Rüfət Bey Muradlıya, Əziz Bey Oruca teşekkür eləmək istəyirəm. Çok sağ olun. Teşekkürler Gülay Hanım. Uğurlu olsun. Suallarınız uğurlu olsun. Yani filmi dostlar izleyecek. İstanbul'da bizim yanımızda oldular bazı dostlarımız. Onlara ben teşekkür etmeyi borç bilirim. Doğan Bey'e, Timur Bey'e, sonra hocamız Yıldırım. İbrahim Yıldırım Bey'e. Onlara teşekkür etmeyi borç bilirim. Bazıları da pandemiyadan döneli ülkeni terk etmişler. Telefonla koşuldular. Ama bu kitap hala da dünyanı gezmeye devam edecek. Avrupa'ya gidecek. Yani ki Amerika Birleşmiş Ştatlarında bu kitabın təqdimatı olacak. Dəvət almışım. Her halda rəngləri danışdıran adam hələ öz sözünü tam demeyib. Proses devam edir. Bugün de prosesin bir güşəsini sizinle beraber paylaşırıq. Filmi izləyək, sonra yenə də ürək sözü olanlar danışır. Çok teşekkürler. ...1898-ci ildə Azərbaycanın qədim, gözəl diyarı olan Naxçıvanın Şərur bölgəsinin Baş Nuraşin kəndində yaşayan Səfiyevlər ailəsində bir oğlan uşağı dünyaya gəldi. Filmimizin qəhrəmanı həmin o uşaqdır.
valideynləri ona Rəhman adını vermişdilər. Ondan başlayım ki, Səfiyevlər çox böyük və məşhur nəsildir. Rəhmanın babası Nəsrullah xan Şərrun tanınmış və mərd adamlarından idi. Rəhmanın əmisi oğlu Tağı bəy Səfiyev isə marifçi olmaqla bərabər kənd məktəbində müəllim işləyirdi. Həmin vaxtlar Baş Nuraşın məktəbində görkəmli Azərbaycan ədibi, dramaturq və ictimai xadim Cəlil Məmmədquluzadə dərs deyərdi. Tağı bəy bir tərəfdən Mirzə Cəlilin yaxın dostu və məsləkdaşıdırsa, digər tərəfdən Mirzə Tağı bəy Səfiyevin mülkündə yaşayırdı. Bu səbəbdən indi həmin kənd Cəlilkənd adını daşıyır. Üstəlik, Tağı bəy Səfiyev 1921-ci ildə Qars müqaviləsinin imzalanması mərasimində Naxçıvan diyarının təmsilçisi olub. Elə həmin il Rəhman Naxçıvan torpaqlarına göz tikən erməni daşnaqlarına qarşı döyüşlərdə iştirak edən babası Nəsrullah xanı itirir. Səfiyevlər Səfəvilər nəslindəndir. Çox dərinə getsək, Şah İsmail Xətai, sonra onun da babası Şeyx Səfi. Onlar o vaxt Çıldıran döyüşündə Səfəvilərlə Osmanlılar döyüşəndən sonra və məğlub olandan sonra Arpa çayının sağ sahilində yerləşiblər. İndi də o ərazi Naxçıvana düşüb. Ata tərəfdə Səfiyevdə, ana tərəfdə Səfiyevdə. Bu evlər o vaxtdan sökülən evlər. Bu Səfiyevlərin evidir. Bunlar hamısı. Bax, bu da mənim babam cillərdən qalma evlərdir. Bu çalıxalar da var, bu divarlar. Erməni-müsəlman davası da vaxtı. Onlar İrana məcbur olub da getməyə. Bəzi Səfiyevlərin bəzi hissəsi qalıb İranda. Səfizadələr olublar onlar. Rəhman belə bir nəslin nümayəndəsi idi. Böyük, məşhur, sadə və vətənpərvər. Ailəsi isə Səfiyevlər nəslinin ən böyük ailələrindən biri idi. Xüsusən də yaradıcı insan qəlbi yaralı olanda, bu onun yaradıcılığında, sizə deyim ki, bir növ bəzən çox qəlbə güclü bir tüğyan da yaradır. Onun yaradıcılığında çox güclü, çox yüksək bir o mənəvi yüksəlişi, ucalığı verə bilirlər. Yəni o istirab çox zaman insanın özünü belə dərk etmədiyi daxili o mənəvi, ruhi qüvvəti aşkarlamağa imkan verir. Əzəldən qəlbədə onda bu olmuşdur. İbrahim Səfi bir müddət tütün paketleme servislerinde çalıştı, tekelin. Yani paraya ihtiyacı vardı, yemek yemesi lazımdı, kirasını ödemesi lazımdı. Tekelin paketleme servisinde çalıştı. Bir müddet orada para kazandı ama onun içi resimle yanıyordu. Tekrar ressamlığa başladı. O zaten Türkiye'ye ressam olarak geldi. Ve ressam olarak çalışmaya devam etti. Şimdi İbrahim Bey'i ben bir galeride tanıdım. 60 yıl önce. Şimdi yaşım benim 94. 25-30 yaş arasındayken kendisiyle bir ilişki kurduk, görüştük. İbrahim Safi Atatürk'ün ilk kez portresini çizen sanatçımızdır. Şimdi ben İbrahim Safi'nin Atatürk'ü yaptığı portresini gördüm ve hayranlıkla izledim. İbrahim Safi, yanlış hatırlamıyorsam, Atatürk'ü fotoğraftan değil de birebir karşısında durarak resmetmiş. Atatürk buna müsaade etmiş. Bir İbrahim Safi'ye, bir de İbrahim Çallı'ya diyebiliyorum. Muhteşem bir Atatürk çalışmış. Bir değil, birkaç tane Atatürk çalışmış. Atatürk çalışmak yürek ister. Ben de ressamım ama Atatürk portresini yapmaya hiçbir zaman kalkışmadım. Çünkü çok zor. Atatürk'ün ruhunu yansıtmak lazım portresinde. İbrahim Safi bunu çok güzel yansıtmış ve Türklere bunu armağan etmiş. İbrahim Safi Bey'in Atatürk'ün yapmış olduğu resmi iyi tanıyorum, biliyorum böyle, evet. Nerede o resim? Koleksiyonerlerde. Şehrin merkezi küçelerinden birinde divara vurulmuş böyle bir tablo ile rastlaştım. Türk resim sənətinin büyük ustadı İbrahim Safi bu küçedeki 15 sayılı evde yaşamıştır. Azerbaycan'ın İstanbul'daki başkonsulluğunun teşebbüsüyle vurulan bu yazıya İstanbul konaklarının marak göstermelerinin de şahidi oldum. Gördüm ki bir tablo ile nabelet insanlar hem Safi'ni tanıyır hem de Azerbaycan'ı. Düşündüm ki eğer bir tablo ile bunu etmek mümkün olupsa o zaman İbrahim Safi'nin küçük müzeyi yaradılsa neler baş verirdi, neler?
Sonra İbrahim Bey'in uyduğu mezarlığa üst tuttum. Biraz dayanıp söhbət etdim. Naxçıvan hakkında, onun sarıldığı o tut ağacı hakkında danıştım. Bilirdim ki bu söhbətler için çok, hem de çok darıxıb. Her dakika, her konuştuğumuzda Naxçıvan'dan bahsederdi. Var. Neyi bahsederdi? Vatanım derdi. Vatanım benim doğduğum yer, vatanım Türkiye fakat doğduğum yer benim orası derdi. Sonra Naxçıvan'dan getirdiğim torpağı çıxarıb, onun uyuduğu torpağa karıştırdım. Sen hiç vaxt torpağını unutmadın, ustad. Torpaq da seni unutmadı. Nəfis tertibatlı kitabın ərsəyə gəlməsində əmək olan herkese teşekkür edirik. Qeyd etdik, sentyabrın 21-də Bakıda təqdimat keçirildi. Oktyabrda İstanbul'da, Ataşehir'də təqdimat keçirildi. Sonra Moskva'da təqdimat nəzərdə tutulmuşdu. Ve bu ne sondur, ne evveldir, bu devam edir. İbrahim Safi, qeyd etdiyiniz kimi, Muşe Grossman çok güzel dedi. Dünyanın Renoir'ı varsa, Rembrandt'ı varsa, Azerbaycan'ın, Türkiye'nin, Türk dünyasının da İbrahim Safi'si var. Yani ben bayağı da dedim, bir daha tekrar edirəm ki, İbrahim Safi Türkiye'de yeganə rəssamlardandır ki, Atatürk'ü naturadan çekip. Bu büyük gururdur, bu büyük şərəfdir her bir rəssam için. Ve biz de onunla gurur duyuruq ki, İbrahim Safi bizim soydaşımızdır. İbrahim Safi Azerbaycan türküdür. İbrahim Safi Azerbaycan'da, Naxçıvan'da doğulub ve hayat onu İstanbul'a aparıb. Ve Cale Hanım çok sağ olsun ki, İbrahim Safi'ni Azerbaycan cəmiyyətinə tanıttırdı. Bugün onun filminin kısa fragmentini size təqdim etdik. O film 50 dəqiqədən artırdı. Biz onu 20 dəqiqə, 21 dəqiqə civarında size təqdim etdik. Kimin nə təəssüratı varsa bölüşə bilər. Cəlil xanım, sizin de deyəcəyiniz varsa buyurun. Ben bir daha teşekkür ederim bütün konaklara, size, herkese ve çok heyecanlandım. Sanki yeniden yaşadım. Sorular varsa buyurun. Cale Hanım, kitabı bakmıştık, okumuştuk ama film bir ayrı. Canlı onların öz dillerinden ile bir ki işitmek daha maraklıydı. Çok sağ olun. Çok maraklandım. Ele bir ki ben de o təsiratın altında gözüm yaşardı. Hatta salfet kastardı. Şimdi Bursa'ya gedirəm Allah koysa 2 gündən sonra. Oradaki təqdimatdan sonra Rüfət Bey'den xarş edəcək ilə Kanal 13, bizə doğma olan Kanal 13'de yayınlanır. Buyurun, sizin sualınız vardır. Mən, özü təqdim edin. Adım Ramil Quzarlı. Mən birinci dəfədir bu adım haqqında işitim, yəqin çoxları kimi. Çox mənə maraqlı gəldi ki, əgər doğrudan da bu adam belə Türkiyədə məşhur adamdırsa, sevilən adamdırsa, nəyə görə onun evinə qarşı elə sayğısızlığı var? Hətta bizdə Azərbaycan kimi yerdə belə indi biz özümüzü aşağılamaq çıxmasın, amma ev muzeyləri ədinə adı çoxdur. Belə şeyə diqqət edirik. Amma orada doğrudan da bu cür adama, simboldəki Atatürk kimi adamı ilk dəfə naturadan çəkən adam nəyə görə belə sayğısızlığı var? Mənə çox qəribə gəlir. Təşəkkür edirəm sualınıza görə. Deməli, mən bayağı da dedim ki, özüm üçün bir yol xəritəsi çıxırmışsın ki, mütləq və mütləq tapmalı olduğum məkanlar, insanlar, kimlər və nələr olacaq. O siyahıda birinci yerlərdən biri də onun yaşadığı məkan idi. Və mən bayağı Rüfət bəy də dedi, əziz dostumuz Hikmət bəyin köməkliyi ilə, deyim sizə ki, özüm də orucu idim, orucumu da pozmamışdım, mənə təxmini bir ünvan demişdilər. Təsəvvür ediniz ki, may ayı idi. Mən bəlkə bir, onu deyim ki, 100 dəfə inanız, bir belə getdim, bir elə getdim, baxdım, dedim, yox, ola bilməz İbrahim Safi yaşadığı ev bu cür başsız mı qala bilər, ola bilər. Nəhayətində ki, buldum ki, yəni dəqiq bildim ki, bu evdir, Tom Tom Kaptan məhəlləsi 15. Təsəvvür ediniz, oturdum daşın üstündə, ağladım. Və bir Türk vətəndaşı keçdi, gəldi, yanımda oturdu ki, abla, paranı mı çalmışlar? Nədən belə ağlıyorsun? Dedim, abi, kaş paramı çalsaydılar. Və mən sizin dediyiniz kimi maraqlandım ki, necə anı
İbrahim Safi'nin evi belli olsun. Ve məlum oldu ki, İbrahim Safi'nin özünün şəxsi evi, mülkü heç nəyi olmayıb. O ev Yunanlara məxsus bir, belə deyək də, şəxsi mülkü olub, icazə veriblər onun ikinci mərtəbəsində yaşayıb. Elə o ikinci mərtəbəsində Yunanlara məxsus olub, birinci mərtəbəsində orada bir Yunan vətəndaşı qalıb, bir vəzifəli bir adam olub. Həmin Zaxarina xanım ki, deyirik, o ömrünün sonlarına biraz qalmış ki, ondan ailə qurub, o orada xidmətçilik yapırdı. Və ondan ailə qurub, 55 yaşında, gec evlənib, xatirələrində də var ki, gec evlənib, ümid edirdi, qayıdacaq. Nə yaxşı ki, mən onu, o evi çəkdim, heç olmasa ki, bilirik ki, burada yaşayırdı. Deyin, niyə? Mən onu elə çəkdim, çox təsirləndim. İnanınız, bir həftə bəlkə xəstə yatdım. Fevral ayında getdik ki, belə filmimizi çəkək. Artıq o ev sökülürdü, dibindən sökülürdü. Yəni, onun şəxsi mülkü deyildi ki. Sökülürdü, o Yunanlar da belə müqavilə var ki, 100 il baxımsız qalan, nəzarətsiz qalan bir yer, yəni onun bir sahibi çıxmırsa, sökülür. Sökülürdü, yerində soruşdum, yerində nə tikirlər? Kaş soruşmasaydım Rüfət bəy. Dedilər, yerində restoran tikirlər. Daha sarsıldım. Və sizin sualınızın ikinci hissəsi, mən Bakıda da müraciət eləmişəm. Bir halda ki, o Zaqafqaziya İslam ordusunda Zəngəzura qədər gedib, çıxıb, indi torpaqlarımızın da bir qismi alınıb. Mən arzusundayam və çox istəyərdim ki, bir mədəniyyət mərkəzi olsun. İbrahim Safi adına, Azərbaycanın Türkiyənin ortaq dəyəri İbrahim Safi adına bir mədəniyyət mərkəzi olsun. Və əminəm ki, o mədəniyyət mərkəzində çox işlər eləmək olar. Həm tanınar, təbliğ olunar, həm də ki, belə deyək, axı, bilirik, Rüfət bəy, Azərbaycan-Türkiyə münasibətləri indi artıq başqa bir tarixi bir əhəmiyyətli bir önəmə mərhələyə keçib. Mən düşünürəm ki, bu vacib bir şeydir, amma kaş ki, səsimizə səs verən olsaydı. O gördüyünüz ev, yaşadığı onun ev yerlə yeksan olub artıq. 2 il bundan qabaq çəkilib, il yarım. Yəqin ki, artıq restoran da tikilib fəaliyyət göstərir. O təxmini sizə deyim yerini getmək istəsəz, o haradan asılıb. Taksim meydanına getsəniz, o lövhəni görəcəksiniz. Buyurun, Rüfət bəy. Sualı olan varsa, buyurun. Buyurun. Bir də o dövrdə olan araşdırmalarınız vaxtı bəlkə, o dövrdə olan məşhur Azərbaycanlılar ki, olub Türkiyədə, Əhməd bəy olub. Onlarla misal üçün, hansısa bir əlaqələr olubmu? Tapdınız mı belə, belə şeylər rast gəlmiş? Arxivdə mənə elə material rast gəlmədi. Rüfət bəyin ən çox, belə deyək də, bizim ümumiyyətlə bütün cümhuriyyət qurucularımıza, qurucu babalarımıza xüsusi saygısı, diqqəti və həmişə paylaşımlarda öyrənmiş Rüfət bəydən. Və mən artıq sözümün başlanıcında demişdim, İbrahim Safi'nin Avropa həyatının yaradıcılığını tədqiq eləməyə başlamışam və o dediyiniz məsələləri bir daha qaydacaq. Bir sizin dediyiniz, bir də ümumiyyətlə onun Azərbaycan, çünki biz bilirik, Hüseyin Cavid orada yaşayıb, Almaz Yıldırım və bizim bir çox Ərbəy Hüseyinzadə. Mən o hissəni də çalışacağım ki, bu dəfə material tapmadım. Amma yəqin ki, cəhd eləsəm bir şeylər tapacağım. Təşəkkür edirəm. Buyurun, xanım. Sizi təbrik edirəm, Zalə xanım. Özümüzü təbrik edirəm. Həqiqətən də çox mühtəşəm bir iş görmüşsünüz. Çox, mən elə hisslər keçirirəm ki, onları sözdən ifadə edə bilirəm. Sevinç, kədər, qürur. Yəni, çox təşəkkür edirəm. Belə bir şəxsiyyəti bizə tanıdınız. Yəni, gec də olsa bu yaşda tanıdıq. Həqiqətən də o rəssamın adı səhv etməmsə, Ayla Akyol. Ayla Akyol rəssam, 82 yaşı var. Gözəl ifadə elədi ki, Atatürkün çəkmək ürək istər. Həqiqətən də Atatürkü biz çox əzəmətli bir şəxsiyyət, böyük bir şəxsiyyət kimi tanıyırıq. Onun rəsmini çəkən rəssam bizim rəssamımız olub. Biz bunu bilmirik. Bu bizim üçün biraz da utanc vericidir. Yəni biz bunu çoxdan bilməliydik. Bu bizim bəlkə də məktəbdə bizə tədris olunmalı idi. Yəni çox sağ olun ki, belə bir işi ərsəyə gətirmisiniz. Bu həqiqətən də televiziyada yayılması bir filmdir. İnşallah. Düşünürəm ki, təşəkkür edirəm Ailə xanım. Düşünürəm ki, yəqin ki, bundan sonra nəzərə alınar. Təşəkkür edirəm sizə. Ailə xanım, sizin adınız bizim evimizdə çox çəkilir. Mən sizi indi tanışam, amma ailəm sizi uzun müddət, xalalarım, anam. Həmişə Ailə xanım bilməyənlər bəlkə var. Vətənpərvərliyinlə, yəni həmişə bizim ailədə adı çəkilir. Ailə xanımın da bir başqa bir kitabı var. Əbədi yaşayan şəhidlərimizdir. Əbədi yaşayan, mənim xalam oğlu şəhiddir, 20 il öncə şəhid olub. Yuqar Zaxanoğlu Yarahmədov. O və 7 döyüş yoldaşı
ermənilərin əlində keçməmək üçün özlərini partladıblar. Cəmi 2 nəfər yaralanıb, sağ qalıb huşunu itirir. Biz demək olar ki, 20 il ərzində bəlkə də unudulmuşduq, amma bir şəhid ailəsi üçün ən böyük təsəlli şəhidlərin unudulmamasıdır. Maddi köməklər, maddi yardımlar dövlət tərəfindən göstərilənlər həqiqətən də, yəni bəlkə də vacibdir, amma o qədər də böyük təsəlli deyil. Ən böyük təsəlli odur ki, insanlar onu unutmur, xalq onu unutmur və Jalə xanıma çox böyük minnətdarlıq hissimi bildirmək istəyirəm ki, mənim xalam oğlu haqqında Vüqar Yərəhmədov və onun döyüş yoldaşları haqqında bir kitabı ərsəyə gətirdi və o kitab var. Yəni, çox minnətdarım, siz güllərdiniz.